Yuxuda ana görmək adətən bolluq və məhsuldarlığa işarə edir. Xüsusilə yuxuda ana görmək əhəmiyyətli maddi və mənəvi qazanc əldə edəcəyindən yozulur. Yuxu sahibi çətinliyə düşərsə, bu tezliklə xoş günlərə çatacağına və beləliklə həm ailəsinə, həm də ətrafındakı insanlara dəstək olacağına işarə edir. Yuxuda ananı qucaqlamaq yuxu sahibinin ailəsinə olan sevginizi göstərir. Onlar üçün çox şey riskə atacağını və onların rifahı üçün əlindən gələni edəcəyini bildirir. Ailəsinə qarşı çox yaxşı bir insan olacağına, onlara hər cür maddi və mənəvi dəstək olacağına işarədir. Yuxuda ananızın vəfat etdiyini görmək yuxu sahibinin gəlirinin artacağına yozulur. Əldə edəcəyi maddi və mənəvi qazancla taleyinin açılacağından yozulur. Yaxşı bir insanın onunla qarşılaşacağına və tezliklə evlənəcəyinə işarədir. Yuxuda ananızın öldüyünü görmək həm də iş dünyasında önəmli vəzifələrə gələcəyinizə yozulur. Yuxu sahibinin ömrünün uzanacağına və ailəsi ilə xoşbəxt bir birliktəlik yaşayacağına işarə edir. Yuxuda ananızın ağladığını görmək yuxu görənin anasının həyatına can qatması deməkdir. Eyni zamanda həm özü, həm də anası üçün müsbət və xoşbəxt inkişafların olacağına işarə edir. Onun ailəsi ilə birlikdə xoşbəxt bir həyat sürəcəyi, valideynlərinin və digər sevdiklərinin ona hər cür dəstək olacağı şayələri var. Yuxuda ananı hamilə görmək, mirasdan yaxşı bir maliyyə gəlirinin nə olacağına yozulur. Bolluq və bərəkətlə gələcək bu gəlirin yaxşı yerlərdə istifadə olunacağına işarə edir. Yuxuda ananızın güldüyünü görmək, yuxu görənin gözləmədiyi bir yerdən müjdə alacağına işarədir. Bu xəbər onun maddi və mənəvi qazanc əldə edəcəyinə, ailəsi ilə birlikdə xoşbəxt və dinc bir həyat sürəcəyinə işarə edir. Ümumiyyətlə, ananın da, atanın da gülümsədiyini görmək o deməkdir ki, şad xəbər almaq əvəzinə yorulur. Yuxuda ögey ana görmək adətən çox yaxşı yozulmur. Yuxu görənin ailəsindən və ya yaxın dostlarından birinin xəstələnəcəyinə işarədir. Bu həm də bu xəstəliyin zamanla çox ağırlaşa biləcəyinə və ölümlə üz-üzə qala biləcəyinə işarədir. Kədər və təsvir edən bir yuxu olaraq önə çıxır. Yuxuda ana südü görmək, yuxu görənin əxlaqlı və təmiz xasiyyətə malik olduğuna işarə edir. Eyni zamanda iş və şəxsi həyatında uğurlu dövr keçirməkdən yorulur. Onun biznes pillələrini əmin addımlarla atacağı, yüksək vəzifə tutacağı barədə xəbərlər yayılıb. Yuxuda ananın xəstə olduğunu görmək ailənizdə bir çox insanı məyus edəcək bir vəziyyətlə qarşılaşacağınıza işarə edir. Ailəyə girəcək xəstəlik və pis xəbərlərə işarə edir. Yuxuda anasını xəstə görən insanların belə anlarda əhvalları pis olur. Başqa bir yuxu aləminə görə isə yuxu görənin böyüklərə qulaq asmayacağına, onlara hörmət etməyəcəyinə və öz ağlına görə hərəkət edəcəyinə yozulur. Yuxuda ölmüş ananı görmək böyük həsrətin əlamətidir. Bundan əlavə, insanın əl və qollarının real həyatda anasını itirmiş kimi hiss etdiyini göstərir. Bu yuxu, insanın normal həyatına və işinə lazım olduğu qədər diqqət yetirmədiyinə işarədir. Ölən ananı xoşbəxt və yaxşı görmək, fərdin həmişə anasından aldığı nemətləri, gözəl axirət həyatına, övladından razılığına işarə edir. Bu dualar sayəsində fitnədən, şərdən, bəladan qorunacağını söyləmək olar. Yuxuda ölən ana həmin şəxsi yanına çağırırsa, evdə rifah, sağlamlıq və əminamanlıq deməkdir. Fərdlər danışmaq istəsə, son anda adamın səhvindən dönəcəyindən və ailə üzvlərinin dəstəyi ilə problemin həll olunacağından yozulur. Yuxuda ana ilə mübahisə etməyin mənası çox da xeyirli deyil. Fərdin ailədə yaşayacağı mühüm problemlərdən, öz həyatında etdiyi səhvlərdən, ailə üzvlərinin bunlardan ötürü kədərlənməsindən yozulur. O, sağ ikən valideynlərinin onların qədrini bilmədiyini, onları itirəndə çox peşman olacağını bildirir. Yuxu sahibi davranışını səliqəyə salmalıdır. Bundan başqa, insanın valideynlərindən xeyir dua almağa çalışması daha yaxşı olar.